Hər vaxtınız xeyir olsun. Hər kəsi kanalımdan salamlayıram. Necəsiniz? İnşallah ki, yaxşı olarsınız. Bugün mən sizlərlə elmalı turta hazırlayacağım və onun reseptini sizlərlə bölüşəcəm dostlar. Elə isə başlayaq. İlk öncə 200 qram kərəyağını əlavə edirik. Yumşalda otaq temperaturunda. Bir ədəd yumurta və yarım stəkan şəkər tozunu əlavə edib bir-birlərinə tam şəkildə həll olana qədər qarışdırırıq. Tam qarışdırdıqdan sonra qarışımın üzərinə bir paket qabartma tozu və 2 stəkan yarım ələnmiş unu əlavə edirik asta-asta və qarışdırırıq. Və tam qarışdırdıqdan sonra xəmirimizi 15 dəqiqə gözlətməyə qoyuruq. 15 dəqiqədən sonra artıq xəmirimizi açacağıq və piroqumuzu hazırlayacaq. Və dəyərli izləyicilərim, portağal böyüklüyündə xəmirimizdən ayırırıq üzəri üçün və kənarda saxlayırıq və ayırmış olduğumuz 3 ədəd almanı soyuruq və onu tiorkanın iri gözündən keçirtməyə başlayırıq və 3-ünü də keçirtdikdən sonra onu pişməyə qoyacaq. Yəni piroqumuzun üzəri üçün. Və gördüyünüz kimi 3 dənə almamızı keçirdik tiorkadan. İndi isə bunu ocağın üzərinə qoyacaq və üzərinə 2 xörək qaşığı şəkər tozu da əlavə edib qovurmaya başlayacaq. Birinci su verəcək, suyu çıxacaq və ondan sonra suyu tam quruyandan sonra ocağın üzərinə alacaq və soyması üçün başqa bir qaba əlavə edəcək. Thank you.
Gördüğünüz kimi artık almamız pişib. Onu kenara aldık soyması için. Və kənarda ayırmış olduğumuz xəmiri də açdıq bu şəkildə. Nazik kəsdik və üzərinə belə bu şəkildə bəzək verdik. İndi isə öncədən qızdırmış olduğumuz 170 dərəcəlik sobada 20-25 dəqiqə ərzində pişməlidir. Alt üst rejimdə. Və hazır vəziyyətimizə sizlərə bölüşəcəm inşallah. Belə gördüyünüz kimi artıq piroqumuz da hazırdır. Üzərində pudra şəkəri ilə süslədik. Hazırdan hər kəsə də nuş olsun. Bəyənməyi və yorum yazmağı da unutmayın. Dəstək olan hər kəsə də öz təşəkkürümü bildirirəm. Allah hər birinizdən razı olsun. Allaha əmanət olun. Hələlik.